Hörmətli izləyicilər, indi mənim danışığımdan sonra siz bir videoya baxacaqsınız. Həmən videoda göstərilir ki, Səbail rayonunun 5 sayılı uşaq poliklinikasının nəzrində olan tibbi, müalicəvi bərpa mərkəzi nə gündədir? Yəni ki, ciddi təmirdə ehtiyacı var, halbuki heç kəs bu təmirlə məşğul olmaq istəmir. Bu videonun məqsədi budur ki, aidiyyətli qurumlar həmən bu məsələyə diqqət yönəltsinlər və bu problem öz həllini tapsın. Bunun üçün də mən sizdən, hamınızdan bir adam kimi xahiş edirəm ki, mənim Instagram səhifəmdə bu yerləşdirdiyim videonu maksimal dərəcədə paylaşasınız. Çünki mən həmən o dövlət qurumlarını qeyd edəcəyəm həmən bu videoda. Bir də xatırlatmaq istəyirəm sizə hər birinizə ki, siz işləyən adamlar mən bu siyahıya daxil olmaqla hər ay öz maaşımızdan 2% pul ödeyirik Azərbaycan İcbari Tibbi Sığorta Agentliyinə və həmən o pul məhz onun üçün xərclənilməlidir ki, yəni bu cür problemlər aradan qaldırılsın, lazım olan təmir işləri aparılsın. Bunu da idarə edən, yəni qurum təbib qurumudur. Yəni mən təbibi də qeyd edəcəyəm. Hamınızdan xahiş edirəm, maksimal dərəcədə bu videonu paylaşasınız. İndi də buyurun, baxın, bax bu dəqiqə həmən o tibb müəssisəsində mövcud olan vəziyyətə. Salamünaleyküm. Bu Ələsgər Ələkbərov yerləşən Yasamal rayon 5 sayılı uşaq poliklinikasının nəzdində müalicə və bərpa şöbəsidir. Fizioterapevtik şöbədir də, belə deyim sizə. Daxildə bir dənə baseyn var idi, onu da bağlayıblar. İşləmir, uşaqlar qalır, məcbur getməlidir. Pullu xəstəxanalara baxın. Bu çöldən çəkirəm vəziyyətin binanın. Burada Azərbaycanlı uşaqlar müalicə alır da, kəsib küsüb. Bax gör nə vəziyyətdədir bura. İndi otağı da girib çəkəcəm. İndi otağın. Sovetski Soyuz'du burada. Niye koydu adamlar buralarda? Senin bu nedir? Razdevakadır. Bu da baseyndir, uşaq baseyni. İyiden girmək olmur. Berbat günündə deyə berbat. Nasıl Kadıköy'de naşı sakıldı. Hani psikolojisi zaten. Yürüyen davada ölüyer kaldı. 2 günündə dedik valla.